sizləri gələcəyə yatırım etmək üçün sizə əla bir təklifinə gəlmişəm qarşınıza. Binəqədin mərkəzindəyəm. O məşhur sentral deyilən ərazidə sizə məşhur qəlbəsalının satışını təklif edirəm. Qabağında parkovkası var. Ən əsası 14 min aylıq icarəsi var obyektin. Rəsmi müqavilə ilə yeni bir tikili obyektdir. İçində şüaları, hər şey yetkilidir. Çöldən də görünüşü tam müasir standartlardır. Ərazidəki sadəcə qaymaqdır. Operator sizə görsətsin, sentralin mərkəzidir. İnsanların gəlişli bir ərazisi və içəridə də müştəri axını var. Keçə içərisində mən sizə yaxınlaşıram. Tələbələr, şagirdlər. Hamısı bu obyektə gəlirlər, qidalanırlar. Hər bir sürü şərait var. Yeni təmirdən çıxır. Dönərləri baldır, baldır. Bu gördüyümüz stollar da yenidir. 50 nəfərlik qonaq qəbul edə bilir obyekt. Birinci mərtəbə. 50 stol daha doğrusu. Hər stolda 4 nəfərdə, 6 nəfərdə bulandı. Gördüyünə qədər qonaq qəbul edir. Bura bunun bitirindir. Səriqəsində ama adam elə gəlir ki, müsrət çalacaq səhərdən. Adamın dönü ağzı sulanır, iştahlanır. Gəlir, diyet bozmuyor, kağıtlara bakmıyor. Kalkıp ikinci mərtəbə restoran zorlasına. O da sizin bilgi bu arada, bir istəmən səmimi olan ha. Hayatınız dəyişət mümkün, dəyiniz dəyişət. Ayağımızı koyan ki, Binəqədə bütün sentral işıqlar söndü. Yanmır Binəqədə işıqlar. Burada kişilərə sanitar yoxdur. Al yeni müasir təmirdir. 24 saat muhafizə kamerası obyektdə. Bir daha operator işini yandırsın. Projektorlar boş qalır. Görsələrəm mi? Getdik. İkinci mərtəbə qalxırıq. Bura ikinci mərtəbəli mətbəxdir. Bu isə zalıdır. Burada artıq musiqi filan, canlı konsertlər olur. Gözəl, səliqəli bir məkan. Vitraj pəncərə. Təmir də ki, zövrülüdür. Bir Yunans var, onun sizlə nəzərdə çatdırıb əzləyicilər. İçində arendator var dedim əvvəlində videonun. 3 illik rəsmi müqavilə ilə işləyir. Bunu alan dəyərli izləyici o arendatoru çıxara bilməz. Yəni, çünki müqavilə bağlayıb sahibindən. Ancaq 3 ildən sonra çıxara bilər. Onu da deyim sizə ki, niyə də çıxarırsınız? Normal pulunu verib işləyir, dəsəliqəli obyekt işlədir. Üçüncü mərtəbə də var, orada da artıq namaz otağı, müdiriyyət otağı var. İşıq yanmadığına görə onu sizə göstərməyə bir mənasını görmürəm. Real müştəriyə mütləq ki, ora baxacaq. Onun qalxan hissəsi bax burdandır. Tam paket sənədi var, qıbçası var. Obyektə aid olan qaz, su, işıq hamısı çəkilib. Sual olmayan bir obyektdir. Hər şeydə gördünüz. Nömrəmlə əlaqə saxlayın. Başqa bir sualınız olsa, gələk bir daha sizə bu obyekti yerində görsədək. Sağ olun, var olun.